Ay qız, elə bilirəm ki, Orxan məndən soyuyub və biz 5 ildir evliyik. Mən bu qədər soyuqluq hiss eləməmişdim, yaxın durmur. Deməli nə edirsən? Götürürsən bir dənə dovşanın qanından bir damcı kəsirsən, qanını götürürsən, qorxma. Sonra götürürsən malın quyruğundan bir çıqqan belə tüp götürürsən. Onların ikisini qəşəngcə qarışdırırsan blenderdan. Onu hər yeməyinə yeyəndə 1-2 damcı yeməyinə tökürsən. Sonra olursan bax belə. Elə, yaxşı, eləyərəm. Sonra gör nə edirsən? Qoyunun qığını götürürsən, bir də xoruzun bağırsağını. İkisini də belə doğrayırsan, kup-kup doğrayırsan. Sonra onları qarışdırırsan. Sonra üstünə 3 dəfə tüpürürsən. Sulu yeməyinə yox ha, quru yeməyinə 2 qram tökürsən. Belə damcı-damcı tökürsən. Sonra olursa belə. Onu da eləyərəm. İndi sənə ən güclüsünü deyəcəm. Götürürsən kərtənkələnin dilini. Üstünə də bu boyda küçüyün sidiyini. Götürüb onları qarışdırırsan. Bax ancaq zavtraqa tökürsən ha. Olursan bax belə. Yaxşı, onu da eləyərəm. Bunların özünün hamısını eləmirsən də yəqin ki. Sənin yoldaşın nə edir? Yaxşıdır, yaxşı davranır sənə. Az mənimki keçən il ölüb. Doğrudan ne? Sən Almaniyadaydın axı bilmirdim. Nə danışırsan az? Niyə? Birinci dəfə donuzun mədəsindən inəyin peyinini bir-birinə qarışdırdım ki, bu biraz işləri zadı yaxşı getsin. O da heç nə. Semaşkada çatdıranmadıq. Evdə zəhərləndi öldü.